Gelme size gördüm ya. Yukarıdan. Biladi, onu da yukarı çekileyim. Onun da iş olan şey diyor. O da 5 aydan, 6 aydan sonra. Aziz Məsim, yolumuz olsa sürətimiz olar. Biz de sürətlə hərəkət edəlik, bu hərəkətə qoşula bilərik. Amma bugün bizim bir yolumuz yoxdur, bərbat vəziyyətdədir. Nasıl çətindir? Burada bak çağırır, skorpomuş gelmir. Onu çağırıştan birine gelir. Yangın olsa o pajarın maşını gelip buraya gelip çatmır. O gelip çatana zaman burada kül olur her şey. Qabaq bizim deputatımız gelmişti, deputat adı müraciət eləmişdi. Deputat bir mesele kaldırmalıydı, Azərbaycan Milli Məclisində mesele kaldırmalıydı. Bir haber sonra olmadı, hiçbir şey olmadı. Yani çeşitli getirdi. Neyse de ben yazıp meselesin kendi problemine alakadar yazmışım. Adeti təşkilatların hamısına müraciət eləmişik. Ama yani bir bakan yok. Babayev abi 10 ildir, 12 ildir burada işleyirik. Bu maşını dağılıp gedir. Tələbə gətiririk, müəllimlər gətiririk rayonundan. Ucar rayonundan. Ucar rayonundan. Kimdən istəyir mi gəlib gedir? 3 reis. Necədir vəziyyət? Bir təkər çatdıramıram. Resor qırılır 3 gündən bir, 2 gündən bir. Çatdıramırıq. Çetinlik, yol bərbatdı da, çox bərbatdı. Kəndin içizəri laf bərbatdı. Mahmudov Şahin, ayda bir dəfə pirəz oxuyurdu. Yəni qazandırmış hamısı maşında. Yəni bunun da səbəbi yani yollardır. Gördüyünüz kimi yəni latoxlar. Yəni çox belə, yağış yanında da pis gündə olur. Yayda tozundan, qışda palsığından, suyundan yəni belə. Yəni ən çox da zərər maşınlara dəyir də. Müzdəliyev, Mehdiqulu. Ardasa bir 10 gün bundan qabağa Azər Yol Servisin operatoru gəlib yeri icra nümayəndəsi ilə bələdiyyənin sədri ilə bir yerdə gəzib, ölçülüb, biçilib söz veriblər ki, Ucar rayonunun Boyat və Şəhət Qəzən yolu var 7-8 kəndi birləşdirən onu qutaran kimi gəlib sizin yolunuzun işinə başlayacaq təmir bərpa işləri təzənin yolunuzu çəkəcək.